Şimali Koreya növbəti raket sınağını həyata keçirib, Yarımadanın şərq sahillərindən buraxılan ballistik raket Yapon dənizinə düşüb. Yaxın mənzilli raketlərin 300 kilometr məsafə qət etdiyi, Yaponiya məxsus müstəsna iqtisadi zonadan kənara düşdüyü bildirilir. Şimali Koreyanın son sınaqları Amerika Birləşmiş Ştatlarının kosmik qüvvələr komandanı general Stefan Whiting'in Seulda ordu rəhbərliyi ilə görüşdüyü vaxtda təsadüf edib. İki ölkə bir neçə gün əvvəl də hərbi hava qüvvələrinin birgə təlimlərini keçirmişdi.